Salamlar əziz və hörmətli həm vətəndaşlar, xoş gördük sizləri. Yeni bir yol verilişi ilə sizə əziz həm vətəndaşların diqqətindəyəm. Bugünkü proqramımızda Kürtlərin istiklalla bağlı referendumundan danışacağıq. Özüçü xəbərlərdə eşitmisiniz. Sentyabrın 25-də Quzey İraqda Kürtlər istiklalla bağlı referendum keçirəcəklər. Kürtlər hazırda İraq İran, Türkiyə və Suriya sərhədlərində yaşamaqdadırlar. Kürtlərin nüfusu 20-25 milyon təxmin edilir. Əlbəttə bəzi Kürt təşkilatları partiyaları bu sayı 40-50 milyon da deyirlər, amma real ammallara baxdığımızda 20-25 milyondan çox deyillər. Kürtlər günümüzə qədər hər hansı müstəqil bir dövlət və yaxud ölkələri olmamışdı. Amma buna bunlara hərəmən Türklər keçən 100 ildə çalışıblar ki, özlərinə müstəqil dövlət və yaxud ölkə qursunlar və zaman-zamana bu 4 ölkədə baş qaldırıblar. 1931-1942 Mustafa Bəzanı İraqda baş qaldırıb nəhayət sərkəb olunub. 1945-də Azərbaycan Milli Hökumətində bərabər Qazi Məhəmməd ə e, mahabbatda mahabbat cümhuriyyətini qurur. Yəni o tarixdə demək olar ki, ilk xudmuxtar e, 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 bir kürd yönətimi e, 1945-də olubdu. E, amma kürdlərin müddəmməsi qəidir e, Körfəz savaşlarına. Yəni İraq ki, e, Kuveyti işğal elədi, ittifaq e, ölkələri, Amerika öndərliyində e, ora həmlə elədilər. O zaman Quzey e, İraqa e, 3-cü yasağı qoydular və onda yavaş-yavaş e, kürdlər orada cəlməyə başladı və ikinci Körfəz savaşındaşı, yəni 2003-də ki, Amerika ərağa həmlə elədi. Deməyələr o gündən bu günə kürdlər e, müxtar şəkildə orada yönətimləri vardı. Və nəhayət e, bu Daish terroru ki, o elə ki, ortaya çıxdı və onlara qarşı kürdlərin e, savaşçı mübarizəsi mənhəyat onları bu günə qədər e, yəni güclü tutdu, gücü saxlayıbdı və yavaş-yavaş onlar istiqlal fikrinə düşdülər Bu məsələ ilə bağlı həm daxili hüquq və həm də beynəlxalq hüquqa işarə etmək istəyirəm ki, daxili hüquqda ki, bəllidir ki, oçulçu siz də eşitmisiniz, mərkəzi hökumətin milli məzici, yəni Ərağın milli məzici bu məsələ ilə bağlı öz müxalifətini elan edib. Ərağ başpaxanı Heydər Əliyev adıdır və keçən gündə Ərağın Federal Məhkəməsi də bu məsələ ilə bağlı öz müxalifətini elan eləyib və amma beynəlxalq hüquqda ə hər millət öz haqqını ə, təyin etməyə haqqı vardır. Yəni self determination of right-da, yəni mülkü müqəddəratı bəyərləmə haqqı millətlərə tanıyıb, əlbəttə bəzi şərtləri var ə e, amma e, çox net şəkildə də nə lehinə nə əleyhinə be uluslararası hüquqda bir şey deyilmir. Amma bu məsələ daha çox e, qəidir xalqın iradəsinə və o xalqın uluslararası işçisinə, yəni xalqın həm iradəsi olsa, həm e, dünya və qonşu ölkələrlə yaxşı münasibətləri olsa, onlar özlərinə e, e, dövlət qura bilərlər və yaxud ölkə də qura bilərlər ə bu məsələ ilə bağlı indi e, dünyada e, İsraildən sonra hər hansı bir dövlət e, açıq şəkildə öz e, muvafiqətini, raziyyətini elan etməyibdi. Əlbəttə ki, e, pərdə arxasında bəlkə bir sıra ölkələr dəstək verir, amma açıq şəkildə bu günümüzə qədər hər hansı bir dövlət e, İsraildən sonra bu məsələyə rəziyyət verməyib və tam tərsində İran və İraq çox ciddi şəkildə bu məsələ ilə öz müxalifətçiliyini bildiriblər. Və bölgədə də e, yəni bölgənin xaricində beynəlxalqı e, yəni baxdığımızda Amerika, İngiltərə, Almaniya, Fransa, İtaliya və Birləşmiş Millətlər də bu məsələ ilə bağlı öz müxalifətçiliyin elan ediblər. Əlbəttə ə batılı güclər, yəni Amerika, Birləşmiş Millətlər, Fransa, İngiltərə, Alman deyirlər ki, istقلال referendumunu ərtəleyin, gecikdirin. Amma bu referendumla, referendumun özü ilə moxalif deyillər. Amma indiki şərait uyğun bir zaman görmürlər. Ona görə deyirlər ki, bu referendum çirə ərtələnsin. Amma bu baskıların hamısına rəğmən Məşhud Barizanı israrlı idi ki, ayın 25-ində, yəni bir neçə gün sonra Uzeyrəqda istقلال referendumu keçirilsin. Və əlbəttə bu Kürtlər üçün, istər, ə, İraqda yaşayan və istər bölgələrdə yaşayan Kürtlər üçün çox-çox çox önəmli və əhəmiyyətli və tarixi bir gündü ə daha öncə qeyd etdim ki, bu məsələyə İran və Türkiyə ciddi şəkildə müxalifdirlər. Əlbəttə bu müxalifət nə qədər də sözdə bir olsa, amma Türkiyə və İranın qayğıları, nigaranlığı çox fərqlidir. Türkiyə indi bölgədə nisbi şəkildə ən demokratik deməyölər ölkədir. Əlbəttə, orada da bəzi problemlər var, amma Böyükya da baxdığımızda demokratik ölkə Böyükya da, həqiqətində Türkiyədir və Türkiyədə yaşayan xalqlar, kütlələr özün də partiyaları var, öz sözlərini də dilə gətirə bilirlər, deyə bilirlər, amma e, bu haldaşı İran'da e, qeyr fars millətləri öz etnik, etnik kimliklərinə görə də bir e, çox zamanlar, e, yəni öz etnik kimliklərinə İsrar iqtidaları zamanında zindana düşülər, həbs olurlar, insanlar o təməl ibtidai haqqarlarıdan danışanda ciddi şəkildə basdırılırlar, əziyyət olurlar, incidilirlər, incidilirlər İran rejimi tərəfindən. Amma və digər məsələdir ki, budur ki, orada yəni Quzey İraqda türkmən əli var, türkman əli var ki, yəni orada Kerkük Kürdistan və orada Kərkük şəhəri, Tələfə, Duşurmatı və onun ətrafındakı şəhərlərdə 2 milyon civarında türkman, yəni Azərbaycan dilçəsində danışan soydaşlarımız var. Və o açıdan da Türkiyə üçün çox-çox əhəmilidir. -çox Niyə əhəmilidir? Çünki Kürdistan yönetimi, Quzeyraq Kürt yönetimi iddia edir ki, Kərkükdə Quzeyraq Kürt İdarəetiminin daxilindədir və istiqlalda da onlar olmalıdır. Və oranı da başqa bir sözlə desək, Kürt İdarəetiməhsud bazanın istəyi ki, Kərkük də Quzey İraq Kürtlərinin egemenliyi altında olsunlar. Amma bu məsələ qəbul olunan bir məsələ deyil. Həm mərkəzi hökumət tərəfindən, həm Türkiyə, həm bizim açımızdan da qəbul olunan bir məsələ deyil. Çünki ora tarixi olaraq da Türk şəhəridir, Türkmən şəhəridir və bundan sonra da Türkmən şəhəri olacaqdır. Niyə bu qədər Məhsud Barzanı israrlıdır ki, Kərkükdə, Qujeyrağa yəni öz yönətiminə e, daxil etsin? Çünki bilir ki, Kərkük zəngin bir şəhərdir, yeraltı və yerüstü çox neft, petrol qaynaqlarına sahibdir və digər tərəfində ə, digər tərəfəndə kültlərin hər hansı yeraltı və yürüstü o qədər ə, bir ə, qaynaqları yoxdu və onun üstündəki çox didi şəkildə çalışır ki, Məhsud Baqırcanı bu məntəğəni Kürdüstən bölgəsinə daxil etməklə öz iqtisadi məsələlərini də bu məs ə, ə, həll etmiş olsun. Amma deyiyim ki bu məsələ ə, na məşrəq hüqumat tərəfindən də Türkiyə tərəfindən də qəbul oluna bir məsələ deyil və həm də insanı baxımından da orada yaşayan türkmənlər öz haqqları var ki, öz torpaqlarına sahib olsunlar və külklər eləyə bilməz ki, başqa millətlərin torpaqlarını işğal etsinlər. Və dediyim kimi bu bizim açımızdan da qəbul olunan bir məsələ deyil. Amma ə, günümüzə qədər Ənbiyan və Məhsud Barzani İst라jə də digər tərəfdən də həm mərkəzi hökumət baskılarını artır, həm Türkiyə baskılarını artır və keçən günlərdə də şahid olduq ki, mərkəzi hökumətin qərarı ilə Kəşkükün e, valısı, yəni ustandar Məhsud Varizana yalpa indi azil olundu, başqa bir ustandar seçildi. Və bu günləri illəri gündə e, ara sıra türkmənlərlə ki, orada peşmərgələrin Ə, silahlı savaşlar olubdu. Əgər bu məsələ belə davam edirsə, orada ciddi şəkildə bir toqquşma baş verə bilər hər an. Ə, və bu məsələyə həm mərkəzi hökumət müdaxilə eləmə ehtimalı çoxdur, həm də ki, Türkiyə bu məsələyə müdaxilə etməyi gözlənir. Və İran tutumu də əlbəttə İran da orada din açıdan, yəni şii-sünni baxımından məsələyə daha çox baxır. Bilirsiniz ki, E, İranın cənubuna, e, cənub tərəfində demək olar ki, İranın simpatisidir. Yəni orada Şiələr çox olduğu üçün e, İran, e, Bagdad, Başra də fauldı. Yəni o bölgələrdə İraqa daha çox, e, İranla daha çox yaxındı. Yəni quzey tərəfləri isə e, Sünni olduğu üçün deyə, e, Türkiyə və orada Türkmənlər də ki, əlbəttə ki, Türkiyə simpati olardı. Bu iki ölkənin də e, hər halda e, orada da fərqli gözləntiləri və bəqləntiləri var. Əlbəttə dediyim kimi Türkiyənin istəkləri və baxışları daha insanidir. Daha haqq qəbul olunandır və İran amma Şii şey açısından hilali şey o hilali Şii baxımından o məntəqədədir halat eləmək istəyir. Hər halda biz heç bir millətin istiqlalına müxalif deyilik, amma hər millət öz torpaqları üşərində müstəqil olmalıdı və dövlətin ölkəsini qurmalı. Amma kürdlər indi hər hansı bir gücə sahib olmadan e, İraqda ozur torpaq iddiası eləyirlər, Suriyada qanlışdığın adı indi hamısını ələ keçiriblər, ərəblərin, türkmənlərin evlərinin, eşiklərinin, otdayılar, onları qovurlar. Yellərlərlə, yurtlərindən indidən cənub e, Azərbaycanın batı mənfəətəsinə torpaq iddiaları var. Gündə televizyonlarda show yapırlar, reklam edirlər propaganda yapırlar. Bunların heç birisi qəbul olunan deyil. Əlbəttə onlar da hüquqların başlarına yığılmalı çə Cənubi Azərbaycan nə ərəxdi, nə Suriyədi, nə də başqa yerdi. Biz Cənubi Azərbaycan 35 milyon şərəfli və qeyrətli türk milləti ilə onlar üz-üzədilər. Yəni qarşı-qarşı yadılar və onlar e, məncə gərəkdi keçmiş tarixdən də, də dərs almış olalar. Bu iddialardan vazgeçməlidilər. Onlar istər istəməz bizimlə qonşu olacaqlar, istərilə müstəqil olsunlar, istərilə istər yarımüstəqil olsunlar. Biz əbədi olaraq qonşu olacağıq və qonşuyuq da və bunun çündə həm onlar öz iddialarından vazgeçməlidilər, öz torpaqlarında yaşsınlar, öz dövlətlərini qursunlar, istər öz ölkələrin yarasınlar, qursunlar və digər tərəfdən də bəzi milli faallarımızın ə, ə, kürt xalqına qarşı ə, bəzən xoşa gəlməz ə, ə, tutumları, xoşa gəlməz ədəbiyyatlarıdır ki, və bu hər iki tərəfə də ə, zərbə vura bilər. Biz indidən heç bir milləti özümüzə düşmən təyin etməməliyik. Əlbəttə İran rejiminin tutumu, durumu fərqlidir və yaxud Ermənistan başqa yəni onlar öz düşmənçiliyini açıq şəkildə Azərbaycan xalqına, Azərbaycan millətinə göstəriblər. Amma bu kürd məsələsinə gəldiyimizdə bizim tələbimiz onlara budur ki, onlar getsinlər öz şəhərlərinə, öz kəndlərinə, nə, nə istəyirlər, eləsinlər, amma Azərbaycan torpaqlarına yəni bir epsilon, yəni bir zərrə Azərbaycan türk xalqı onlara topraq qatdırmaq və topraq yedirməz və onun üçün də onlar öz eee fikirlərini indidən düzəltməlidir. Bu propagandalara son verməlidirlər. Getsinlər öz şəhərlərində hərbilə nə iş görürlər, görsünlər. Biz də eşq müxalif deyilik. Amma eee nə Türkmen şəhərinin işğalını və nə yoxud eee Cənub Azərbaycanə qarşı iddialarını biz qəbul edərik. Əlbəttə ki, bu nə Bizim vasımızdan qəbul olunandı və və nə ee dünya, beynəlxalq hüquq çərçivəsində qəbul olunan bir şey idi ki, onlar yəni ee torpaq iddiası, yəni yayılmazı siyasəti dünyada məhkumdur. Və onun içindəki onlar əgər istəyirlər ki, bizlə yaxşı münasibətləri olsun, indidən bu ədəbiyyatlara düzəliş verməlidir və dediyim kimi bəzi bizim milli pağallarımızda onlara qarşı ədəbiyyatların düzəltməlidir. Hər halda onlar da insandılar. Onların da içində ola bilər yaxşısı da olsun, pisidir olsun, amma bir e, insanın e, yanlışını, pisini bir millətə nisbət vermək də doğru deyil. Hər halda indi bütün dünyanın gözü Ərbildədir və eyni zamanda Kərkükdədir. Ərbildə buna görə ki, hamı gözləyir ki, indi ayın 25-i ilə ağ olacağı və günü-gündən də e, baskılar Məhsud Barzani ya artır və hər an ehtimalı var ki, bu məsələ ərtələnsin, durdurulsun. Çünki Məhsud Barzani bu gün də elan elədi ki, Ərbil şərtlərimizi qəbul etsələr biz bu məsələni gecikdirə bilərik. Onun şərtlərindən biri bu idi ki, e, mərkəzi hökumət ə Qozeyraqın istiqlal ilə bağlı üzad danışıqları başlasın və buna da uluslararası garanti istəyir. Və digər tərəfdən də bilirsiniz ki, Qozeyraqda hazırda iqtisadi baxımdan çox yaxşı durumda değillər. Və Məhsud Barzanı ciddi şəkildə maddi yardıma ehtiyacı var. Və bunlar ikisini versələr bəlkə bu referendum gecikə bilər. Amma mənə görə ənində boyunda Çürtdərdən müstəqil olacaq, müstəqil bu dövlətlər olacaq və amma ümid edirəm ki, onlar yayılmacı siyasətindən vazgeçənlər və bölgədə bundan artıq qarqaşa, bundan artıq savaş çıxarmasınlar. Xüsusilə e, onların günəy Azərbaycanla bağlı e, baxışları, fikirləri ciddi şəkildə dəyişilməlidir və bu iddialarından yüzə yüz vazgeçməlidirlər və onlar keçmişdə də dəfələrcə bunu sınayıblar və Azərbaycan türk millətindən gərəkən cavabı da alıblar. Və ümid edirəm ki, bunu da unut unutmayiblər ki, e, və unutmazlar da. Onlar indi quzey yaraxda biraz gücləniblər deyə yavaş-yavaş görünür ki, propagandaları çoxalır. E, və dediyim kimi digər tərəfdən ki, dünyanın gözü indi kərf müxtədir ki, üçün e, barizanı hər halda Kercükü çalışır ki, Şurdistanın daxilinə yerləşdirsin. Və dediyim kimi buna Kuzey ki, Əraqın mərkəzi hökuməti ciddi şəkildə müxarifçilik elan bilir, çünki orada çox nəf e zəngin şəkildə neft qaynağı var. Yəni Əraqın iqtisadiyyatı Bəsrə ilə e demək olar Kercükə bağlıdır. Yəni Kercükə gəldəmirsə Əraqın mərkəzi hökuməti ciddi şəkildə iqtisadi baxımdan zərbə görür və digər tərəfdən də həm biz orada üçün həm soydaşlarımız var. Türkmənlərin e, dərtdəri bizi qayğılandırir, nigaran edir və keçən e, 2 ildədə görmüşük ki, peşmərgələr hara gediblər ki, orada bəzən ərəblərin və türkmənlərin evlərini uldayıb və onları qovublar. Və o bu narahat edici və nigaran edici bir vəziyyətdir. Şəhərləri Allah eləməsin, e, yəni o bir bölgə, ya Kərçi Kürsə onların əlinə, ordakı türkmenlərin durumu nə olacaq? Orda bir insani e, vəhşət də yaşana bilər, ocağı görünür. Əlbəttə ki, ümid edirəm e, türkman xalqının dirənişi mə arağın mərkəzi hökumətinin dəstəyi və Türkiyənin əlbəttə ki, dəstəyi ilə Kərçi hər zaman türk olubdu və türk qalacaq keçmişdəki e, kimi. Hər halda indi gözləməliyik ki bir həftə sonra ya bir, bir həftədən az qalır, yəni 25 sentyabrda Quzu Eyraqda nələr baş verəcək. Məni dinlədiyiniz üçün təşəkkür edirəm.